İndi təqdim edəcəyimiz sujetimiz ordumuzun parlaq tarixi qələbələrindən olan şanlı aprel döyüşlərinin iştirakçısı olan qəhrəmanların bir neçəsi barədədir. Hansı ki 8 il öncə başlanan döyüşlər torpaqlarımızın işğaldan azad edilməsinə qığılcım oldu. Birlikdə izləyirik qürurla. Ermənilər cəhbədə 8 il bundan öncə əl atdıqları təxribat baş tutmadı. Düşmən hücumlarına adekvat cavab verildi. İgid, qorxmaz, Azərbaycan oğulları işğalda olan torpaqlarımızı azad etmək üçün ölümün gözünə dik baxaraq doğma torpaqlarımızın azadlığına can atdılar. Atıldıq döyüşlərə düşmənin elə yerindəcə cavabını verdik. Torpaqlarımızın bir qismini azad etdik. Lələtəpə uğrunda gedən döyüşlərdə Talış yüksəkliyində iştirak etmişəm şəxsən mən. Orada da elə sağ qolumun ağır yaralanmışam. Çox fəxr edirik ki, yəni bugünkü gündə biz zəfər çalmışıq, torpaqlarımızı azad etmişik, dəmir yumruğumuzu onların başına vurmuşuq. 3 gün müddətlə bütün postlarımız azad olundu. Göstəriş verildi ki, ancaq irəli. 4 nəfər şəhid verdik, 2 nəfər yaralı verdik. Amma onlara baxmayaraq, layiqincə postlarımızı azad elədik. Baş komandan tərəfindən medallarla tərtib olmuşam. Aprel döyüşlərində en saylı hərbi hissədəydim, artilleriya qurğusundaydım. Hətta mən orada yaralandığıma baxmayaraq, yenə əfəl ruhiyyəmiz yüksək idi. Çox şükür ki, bugünkü gündə bizim torpaqlarımız düşmən tapdağından azad olunub. Ali Baş Komandanımıza da öz minnətdarlığımızı bildirdik ki, bizim torpaqlarımızı düşmən tapdağından azad elədilər. Aprel döyüşlərində ordumuz şücayət göstərdi. İstər müasir silahlar, istər böyük ruh yüksəkliyi, ən əsası da vahid komandanlıq tarixi qələbəmizin əsasını qoydu. Bu həm də ermənilərin xülyalarını da alt-üst etdi. Atəşkəs rejiminə keçəndən sonra Azərbaycan hansıdırsa əməliyyat aparmamışdır və bu əməliyyat təxribata cavab olaraq real döyüş əməliyyatı idi və bu əməliyyat zamanı həmi ermənilər tərəfdən yaradan bir mif, Hanyan keçməz bir müdafiə xəttini deyərək belə bir mif yaratmışlar, o mifi darmadağın etdik. Aprel döyüşləri ilə dünyaya eləcə də Ermənistana sübut elədik ki, Azərbaycan xalqı, Azərbaycan ordusu qəhrəmanlığı, fədakarlığı, şücayəti ilə gec-tez işğala son qoyacaq. Biz 92-ci il, hətta mən deyərdim ki, 88-89-cu ildən Dağlıq Qarabağda başlayan bu münaqişə ermənilərin torpaq iddialarına, 2016-cı il aprel döyüşləri bir dəfələr olaraq onların o iddialarına son qoydu. Və bir dəfəlik olaraq biz xalq olaraq biz də uyandıq ki, həqiqətən də bizim ordu demək qəhrəmanlığı ilə, şücayəti ilə bu torpaqları keçdirəcək, işğalçılardan azad edəcək. Tarix və zaman yetişəndə isə Azərbaycan ordusu tarixə qızıl hərflərlə yazılan zəfərə imza atdı. 44 gün ərzində 30 illik işğalda olan dədə-baba torpaqlarımız azad edildi. Yurt yuvalarından didərgin düşən soydaşlarımız öz torpaqlarına qaytarılmağa başladı. Elnur Vahidoğlu, Amin İskəndərov, Gəncə, Göygöl.